Trigonometrik tənlik nədir? Yadınızdadırsa deyirdir rasional tənlik. Bərabərlikdə axtarılan məçhul kəsr şəklində kəsr ifadəsinə daxil olsaydı dəyişən. Məsələn 2x plus 1-də 5x minus 5 bərabərdir məsələn 5-i nəsəb edir. Görürsünüz orada dəyişən kəsrdə vardı ki, kəsrdə dəyişən var idisə buna rasional tənlik deyirdi. Kökün altında dəyişən axtarırsan, məsələn, taxtada, kökün altında olsa dəyişən, kök altında 2x plus 5 kökün bayrında bərabərdir, məsələn, 10. Yəni, axtarılan məhsul kök altındadırsa, ona deyirdin, irrasional tənlik. İndi sən axtardığın dəyişən məhsul trigonometrik funksiyanın arqumentindədirsə, buna deyirsən, trigonometrik tənlik. Yəni, trigonometrik tənlikdəki axtardığın x dəyişəni trigonometrik funksiyanın arqumentində olur. Onda ona deyirsən, trigonometrik tənlik. Misal üçün, bax, elementar trigonometrik tənliyə baxın. Bax, sinus x bərabərdir a tənliyi. Burada bu tənliyin həlli ola bilməz. Sinusun qiymətləri oblastlar aydır. Mənfi 1-dən 1 parçası. Sinus heç çox mənfi 2-yə, mənfi 1-ə, mənfi 5-ə, 3-ə, 4-ə bərabər ola bilməz də. Sinusun aldığı qiymətləri mənfi 1-dən 1 parçasındadır. Demək, bu tənliyin həlli ola bilməsi üçün a hara daxil olmalıdır? A daxil olmalıdır mənfi 1-dən 1 parçasına. Yəni bu parçaya daxil olan a'lar üçün bu tənliyin həlli var. Və bu tənliyin həlli düsturdu var. Bu şəkildə həll olur. X bərabərdir mənfi 1 üstündə k arc sinus a plus pi k. Burada yazılır həmişə k daxildir z-ə, z tam ədə. Yəni sinus x bərabərdir a tənliyini belə eləyəcəksiniz. Və mən misal yazıram bax. Sinus x bərabərdir olsun 2-də 1. Onda yazıca x bərabərdir. Mənfi 1 üstündə k. 2-də 1 nə vaxt alırsınız? 30. 30 dərəcə nə deməkdir? Pi böl 6. Pi böl 6. Yazırsan pi böl 6 üstə gəlsin pi k. Birdən, bana məsələn, bir misal beləncəsini verdim. Birdən verilə bilər sinus x bərabərdir. Mənfi kök altı 3 bölünsün 2. Onda nə inirsən? Əgər mənfi olanda x-i tapmaq üçün nə inirsən? Mənfi 1 üstündə k burada müsbət olanda yazmışam. Burada yazsan k plus 1. Və mənfini tutursan. Kök altı 3 bölü 2-ni nə vaxt alırsın? 60-da. Yəni pi böl 3-də. Yazsan bura pi bölü 3. Üstə gəlsin pi k. Sinusdə həmişə pi k gəlirsin. Çətin bir. Budur sinus x bərabərdir a tənliyi. Sinusun bir dənə xüsus hallarında deyim. Sinus x-in xüsus halları nədir? Əgər sinus x bərabər olsa 1-ə, sinus x bərabər olsa 0-ə, sinus x bərabər olsa mənfi 1-ə. Yadınızda da ən böyük ənkiçli qiymətlə tapanda bu üçlü qiyməti qoyurduq bilirdik. Sinus x-in 1-ə bərabər olduğu hal, xüsus hal. 1-i nə vaxt alır birinci dəfə sinus? Pi bölü 2-də, 90-da. Yazılar pi bölü 2 üstəgəl 2 pi k. Sinus x 0-ı nə vaxt alır? 0-da. 0-da, pi-də, 2 pi-də. Yəni yazılar ilə pi k. Sinus x nə vaxt mənfi 1 alır? Mənfi pi bölü 2-də. Mənfi 90-da. Yazılar mənfi pi böl. 2 üstəgəlsin 2 pi k. Bax, yadda saxlamaq üçün ən rahat yol. 0-a bərabər olanda həmişə sinusda da, kosinusda da pi k ana gelir. 1-ə bərabər olanda 2 pi k ana. Bir dənə bunlar 3 dənəsi əlavə, bir də düstur. Bir, bu, bir, bu düstur. Mənfi olanda müsbətdəki qiymətin arqını tapırsan, k-nın üstündə k plus 1, mənfi 1 üstündə k plus 1 yaz. Çətin deyil. Bu sinus. Keçirəm kosinusa. Kosinus x bərabərdir a tənliyi. Gəlin də bu tənliyin əlli olması üçün a hara daxil olmalı idi. Mənfi 1-dən müsbət 1-in parçasına. Çünki kosinus heç vaxt mənfi 1-dən 1-dən kənarda qiymət almır. Onda bu tənliyi əlli eləyəndə necə deyəcəm? X bərabərdir. Bax, burada plus minus arc kosinus a üstə gəlsin 2 pi k. Kosinus da 2 pi k olur. Yadda qala. Şübh bir dənə bu. 1. Hə, cəhət. Aydındır. Həmin qaydı. Məsələn, kosinus x bərabərdir 1 olsa. Xüsus hallarını yazıram. Kosinus x bərabərdir 1. Kosinus x bərabərdir 0.
kosinus x bərabərdə mənfi 1. Bax, uşaqlar 0, mənfi 1, 1'ə bərabər olanda sinusla kosinus ona xüsusi hal deyirsin. Burada x nə olur? X bərabər. Kosinus 1'i alır 2 pi k. Birinci dəfə 0'da alır. Sonra 2 pi gələndə alır. 4 pi də, 6 pi də, 8. Dün yazırsan ki 2 pi k. Kosinus 0'ı alır. Pi bölünsün 2. 0'a bərabər olanda burada necə idi? Pi k'na getmirdi. Burada da pi k'na gedir. Mənfi 1'e beraber olanda x bərabər. Mənfi 1'i kosinus alır birinci dəfə müsbət hissədə 180 dərəcədir. Hə? Pi'də. Pi üstünə də nə gələcəm? 2 pi k. 0'a beraber olanda mənfi 1'i 270'də də mənfi 1'i alır. Hə, kosinusdur bu, sinus bəli. Görsən, kosinus mənfi 1'i mənfi pi'də alır. Üstünə 2 pi k gələndə, 2 pi gələndə. Daha mənfi mənfi 90 üstünə 360 yanda 270. Bu da kosinusun xüsusi halları, bu da düsturu. Prosto kosinus aid iki nəmi misal edeyim. Mənfi olanda bilirsiniz da arc kosinus hesablayanda pi'dən çıxırsan. Amma məsəl üçün olsun ki kosinus x bərabərdir 2-dədir. Onda yazsan deyə bu yaxı deyirsən dediyin x bərabərdir pi plus minus qoyursan düsturda pi plus minus var. Pi plus minus nə vaxt alır? Pi bölü 3 aysız ol. Üstə pi bölü 3. Üstə gəl 2 pi. Məsələn, kosinus x bərabər olsa, məsələn, mənfi kök altında 3 bölü 2. X bərabərdir, pi plus minus. Əslində, bunun arkını hesablamağı, sanırım, düsturda nədir? Arc kosinus A. Yazıram, bax. Arc kosinus A'nın yerində bu durur. Mənfi kök altında 3 bölü 2. Üstə gəl. 2 pi k, bəli. İndi bax, yadınızdadırsa kotangesindən, kosinusdan mənfi olanda nə edirdik? Mənfini tuturduq. Kök altı 3 bölü 2-ni dediniz ki, alır 30 dərəcədə. O da pi bölü 6-dır. Mənfi olduğuna görə pi-dən çıxırsan pi bölü 6-nı. Pi üstü minus qoydun. Pi-dən çıxanda pi bölü 6-nı 5 pi bölü 6 edir. Yəni 5 pi bölü 6 üstə gəlmişsin 2 pi. Çatmadı. Sürf budur. 2 dənə də nümunə buna göstərdim. 1, 2. Tangensində kotangens lap asandır, ən asandır. Bizə tangens x bərabərdir a tənliyin əlliyində. A nə istəsən ola bilər. Tangens axı mənfi sonsuzluq, müsbət sonsuzluqda qiymət alır. Onda burada x tapanda yazın arc tangens a üstə gəl pi k. Başa düşdünüz? Kotangens. Burada xüsusi halı falan yoxdur. X bərabərdir a-dsa x bərabər olacaq arc kotangens A plus B K. Məsəl üçün, buna aid misal götürüm. Məsəl, kotangens X bərabər olsa, mənfi kök altı üçə. Onda X bərabərdir. Arc kotangens mənfi kök altı da 3 plus B K. Kotangensdə mənfi olanda nə edirdi? Mənfini tuturduq. Kök altı üçə nə vaxt alır kotangens? 30 dərəcədə. O da pi bölü 6. Mənfi olduğuna görə kotangenslə kosinusdə pi-dən çıxılır. Pi çıxılsın, pi böl 6. 5 pi böl 6. 5 pi böl 6 üstə gəl pi k. Kosinusla sinusla tangensdə fərq eləmir. Məsələn, olsun deyək ki, tangens x bərabər olsun, mənfi kök altı üçün, məsəl üçün. Onda x bərabər olsun, elə mənfi qoyacaqsan, kök altı üçün nə vaxt alır? 60-da, o da pi böl 3-də. Pi böl 3 üstə gəlsin, pi k. Bax, fikir verin, tangenslə kotangensdə, bax, düsturə baxın. Tangensdən kotangensdə ikisində də pi k gəlirsən. Sinusda da pi k gəlirsən. Amma kosinusda bir dənə düsturda 2 pi k var. Təlli bu. Baxın, kotangens x bərabərdir kök altı. Bu nə olacaq? 30 dərəcədə alır. Yox, yox. Tangens 30 dərəcədə alır. Tangens 60-da alır. Ən kiçiyi 60-dır. 60-da 60 dənə deməkdir pi bölü 3. Tangens x bərabər 1 bölü kök altı 3 olmur. O neçədə alır 1 bölü kök altı 30-dan. Pi bölü 6-dan. Ən kiçik pi bölü 6. Tangens x. Bax, 1-i keçirdib buna kök altı 3-ə böləndə mənfi 1 bölü kök altı 3 eləmir. Tangens x mənfi 1 bölü kök altı 3-ə nə vaxt alır? Tangensdə mənfi çıxır qabağa. 1 bölü kök altı 3-ü 30 dərəcədə almırdı. Pi bölü 6. Olur mənfi pi bölü 6 üstə gəlsin pi k. Deyir, mənfi pi bölü 6 üstə gəlsin pi k. Kotangens x bərabərdir mənfi 1 bölü kök altı 3. Kotangens x mənfi 1 bölü kök altı 3-ü nə vaxt alır? Pi-dən çıxacaq.
Kotangens olanda pi'dən çıxırlar. Mənfi tutursan, pi bölü 3 6 60 da almırdı. 60 da pi bölü 3 demək deyildi. Pi'dən çıxırsan pi bölü 3. O da 3, pi k. Pi çıxırsın pi bölü 3. 2 pi bölü 3, işte yaşın pi k. Bəli. Kotangens x bərabər olur. Kök altı 3 bölü 3, o da 1 bölü kök altı 3 deməkdir. Eyni şeydir. 30, onu kotangens 60 da alır. Bak bu, pi'dən çıxır. Yok yok, mənfi deyil, axı müsbət. Yadınızda da belə bir ifadə olanda bu ifadənin ən böyük kiçiyi, ən kiçiyi, ən böyük qiymətinizi tapırsınız. Əmsallarının kvadratları cəmin kök altısı. A sinus x plus b kosinus x. Bak, belə bir şey verilsiydi, bak. Y bərabərdir. A vur sinus x plus b vur olsun kosinus x. Bunun ən böyük kiçiyi qiymət. Ən böyük qiymətini tapanda a kvadrat plus b kvadrat kök altında. Ən böyük. Ən kiçiyi a kvadrat plus b kvadrat kök altında mənfi. Ən kiçik bu olur da, ən böyük bu. İndi bu ifadə də əmin ifadədir. Demək, B nə olmalı ki, bu tənliyin həll olsun? B bu ifadənin ən böyük qiyməti ilə ən kiçik qiyməti arasında olmalıdır. Demək, ən böyük qiyməti nədir? Bunun əmsalı, sinusun əmsalında 1 var. 1-in kvadratı 1, 2-in kvadratı 2, 4. Topladım, 5 eləmədi. Ən böyük kök altında 5 olur. Kökün altında da kvadratları cəmi. Ən kiçik də mənfi kök altında 1. Demək, B bu aralıqda yerləşsə, bu nədir? Burada bak 3'ün kvadratı 9, bu da 16. 25'den de 5 çıxır. Demek A 5'den mənfi 5'den çıxır. Tangens 1'in a vaxt alır. Pi bölü 4. Pi bölü 4 üstüne gəl, pi k yazmırsan. İndi k'ya elə bir ədəd qoyun ki, pi bölü 4. Bak, yazmadıq pi bölü 4. Pi bölü 4 üstüne gəl, tənliydi də pi k. K'ya elə bir tam ədəd qoya bilərsən mi? 1, 2, 3, 4, 0, mənfi 1, mənfi 2, mənfi. Elə bir ədəd qoya bilərsən mi ki, bu cavabı düşsün bu aralığa? Hə, şöyle. Mümkün deyil. K'ya 0 versən pi bölü 4 olacaq, o düşmür bu aralığa. Mənfi 1 versən, pi'dən çıxanda pi bölü 4'dür, 3 pi bölü 4'dür, 370'dir, o düşmür aralığa. Yəni mümkün deyil de, həli yox. Bak burada, tangens 1'i nə vaxt alırdı? Kotangens 1'i. Pi bölü 4, üstüne gel pi k. 45 derece. 45 derecen üstüne pi k gelmeyle k'ya nesil kıymet ve düşebilir var oldu. Bak bura bakın. Deyir hansının əlli yoxdur. Bak bir dən fikir verin bura. Bizde qayda neydi? Sinus funksiyasının argumenti ne olur olsun? Maksimum kıymet ne olmalı? 1, minimum, mənfi 1. Ay sağ ol. İndi ben burada sinus alfa, bur kosinus alfanı ancaq sinus iki alfa ediyyatla bilirim. Bak 11. misalda bakın. Əmsalda nə var idi? 3 sinus x vur kosinus x. Bərabərdir. Mənfi 2 bölü 5 deyil. Bunu 2'ye vuraq. 2'ye vuraq. 2'ye vuranda nə olacaq? 3 vur. 2 vur sinus x vur kosinus x. 2'ye vurduğuma görə mənfi 4 bölü 5 olmadı bu. Hə? İndi bu nəyin düsturudur? Sinus 2 alfanın düsturu deyil. Yazsan 3 vur sinus 2 alfa. Yəni 2x isa 2x. Bərabərdir mənfi 4 böl 5. Bəs sinus 2x nəyə bərabərdir? Mənfi 4 böl 5 3'ə böləndə necə? Mənfi 4 böl 15. Olmadı belə. Böldüm də bu 3'ə. Bu mənfi 1 ilə 1 aralığına düşür. Düşür də. Mənfi 1 ilə demə bunun həlli var da. Bax. Salam. B'sinə baxırıq. B'sində nə deyir? B'sində. Sinus x vur kosinus x. Bərabər 3'də 1. Bunu da 2'ye vuraq, bunu da 2'ye vuraq. Çünki 2'ye vuranda sinus 2 alfanın üstünə gəlir. Bu nə deməkdir? Sinus 2x demək deyil. Bərabər nəyə? 3'də 2'ye. Bu 3'də 2 ola bilər da. 1 ilə mənfi 1 arasında düşür də. Düzdür də. Olmayacaq deyil. Hansındadır? Bu deyil burada. D'ye baxın. D var yani. D variantında nə var? Sinus x vur kosinus x. Bərabərdir nəyə? Mənfi 3 bölü 4 deyil. Buranı da 2'ye vuraq, buranı da 2'ye vuraq. Bunu 2'ye vuranda bura nəyin düsturudur? Sinus 2x. Bu da 2 ilə 4 gedir, aşağıda 2 qalır. Mənfi 2'de 3 olmadı. Bu mənfi 1,5 deyil. Sinus mənfi 1,5 ola bilər. Mənfi 1 ilə 1 arasında qiymət. Demə bunu deyil, həll olmayan budur. Demə mümkün olmayacaq D variantıdır. Başa düşdünüz. Bunu da həmin iki qaydının özü eləyər.
Uşaqlar, burada var. Tangens x bərabərdir. 2 dənə vurğun hasili 0-dırsa, vurğulardan heç olmasa biri 0 olmalı. Bir dəfə tangens x bərabər edirəm 0-a. Yəni tangens x bərabərdir 0-a. Bir də tangens 2x-i bərabər edirəm 0-a. Tangens x 0-ı nə vaxt alır? 0-ı 0-da almırdı tangens. Bu da pi k yazılır. Burada olur x bərabərdir pi k. Burada 2x-i bərabər. Arqument nədirsə onu yazmalısın ha bərabər. 0-a bərabər olanda tangens 0-a bərabər olur nə dedik? Pi k demək pi k. X bərabər olur pi k bölü 2. Buradan həl pi k bölü 2 çıxdı. Buradan da pi k. İndi bax mənə fikir ver. 2 dənə həl tapmışam. Tutaq ki bir dənə bax baxırsınız mənə. 2 dənə həl tapmışam. Həllərdən biri 1, 3, 5, 7 belə gedir tək ədədlər. Bir də bütün ədədlər. Hansını götürərsən? Hamısını, bütün ədədlər. Çünki bütün ədədləri götürəndə o birisi də onun içində gedəcək də. Bütün cüt ədəd bir var bax 2 həllər tapmışam. Bir dənə tutaq ki 2 vuruqdur. 2 vuruğun hasilini 0-a çevirmək üçün vuruqlardan heç olmasa biri 0 olmalıdır. Birini 0-a çevirən 2, 4, 6, 8 cüt ədədlərdir. O birisini 0-a çevirən bütün ədədlərdir. Mən ikincini 0-a çevirəni götürsəm, olsa hasil 0-a çevirəcək də. Və ikincinin əlləri birincini amma ayı sov. Yəni birincini götürsən düz ədədlər. Orada təklər itib batıl olacaq götürmə. Burdan pi k götürəcəm. Pi k bölü 2, pi k bölü 2-ni götürməliyəm əslində. Çünki pi k bölü 2 elə bir 90-ın misilləridir. Pi k isə 180-ın misilləridir. Pi nədir? 180 deyil. K da tam ədəd deyil. Pi k nə deməkdir? 1 k, 2 k, 3 k, 4 k, 5 k. Belə gedmir sonsuzluğa doğru. Və yaxud mənfi sonsuzluğa doğru. Mənfi pi, mənfi 2 pi, mənfi 3 pi. Bir də var. 90-dan bir dənə 90, 2 dənə 90. Onsuz 2 dənə 90 götürəndə bir dənə pi eləyir də. 3 dənə götürəndə eləmir amma 4 dənə 90 bir dənə 2 dənə pi eləyir də. Əslində pi k bölü 2 daha çox böyük daha çox element olan çoxluqda belə deyil. Birinci çoxluq bax pi k-lar pi k bölü 2-lərin içində gedir. Əslində biz həlləri tapanda həllər çoxluğunu tapırıq. 90-ın misillərinin içində 180-ın misilləri də var da. Elə də elə deyil. Amma ikincini ona görə götürmürəm. Əslində ikincini götürməli idim. Pi k bölü 2-ni götürmürəm. Onu götürmürəm. Niyə görə götürmürəm? Ona görə götürmürəm ki, o birincinin təyin oblasından kənarda. Pi k bölü 2-lərdə tangens təyin olunur. Tangens 90-da təyin olunur bax. Sonra 3 dənə 90-da da təyin. 90-ın tək misillərində tangens təyin olunur. Ona görə cavab qalır pi k. Baxın burada. Tangens tapanda nə edirsən? Pi hədə bunu bilir, bunu bilirik də ucuna nətər olacaq. Və burada 16-cı tapşırıqda nə deyir? 16-cı tapşırıqda deyir ki, kosinus alfa bərabərdir kosinus beta. Deməli burada bir variant var. Daha doğrusu iki variant var deyirəm. Kosinus yadınızdadırsa deyirdim ki, birincisi, alfa beta'ya bərabər olsa, kosinus alfa kosinus beta'ya bərabər olur da. İkisi də 30 dərəcə olanda cavab kök 63 bölü 2 eləmir. Alfa bərabərdir beta yazırlar. Prosto 2 pi k şərtdir. Periyodudaq 2 pi k. 2 pi k gəlməz. Necə? 30 dərəcədə aldığı qiymətin kosinusun 30-da aldığı qiymət. 30 plus 2 pi k-larda da eyni şey almıyor. Ona görə bir tərəfə gəlsən 2 pi k. Düz deyil. Bir də yadınızdadırsa kosinus alfa bərabərdir kosinus beta olanda. Biz üçbucaqda trigonometriyə keçməmişdən əvvəl deyirdim ki, kosinus elə funksiyadır ki, 30-da aldığı qiyməti 180-dan 30 çıxanda nə edir? 150. 30-da aldığı qiyməti 150-də də onun mənfisini alır. Elə də elə deyil. 30-da aldığı qiyməti 180-də də onun mənfisini alır da. Düzdür, düzdür. Yaxşı. Onda yaza bilərəm necə alfa bərabərdir. Beta-nı çıxaram 180-dan qabağına da mənfi atıram. Deyəm bizə də 2 pi-dən də çıxan da həmiş. Hə bir də kosinusda 2 pi-dən də çıxan da həmiş şey olur. Bizə də gəl. Deməli oldu nə? Bunu keçirəndə bizə nə olacaq? Alfa pi minus beta bərabərdir 2 pi k. Belə olmadı. Hə şu olur. Alfanı keçirdim də bu biz. Beta-nı keçirdim alfanın yanına. Oldu belə. Alfa çıx, beta bərabərdir 2 pi k. Bu hansıdır? Baxın. Bir də kosinus axı cüt funksiyadır. 30-da aldığı qiyməti mənfi 30-da da alır. Elə olmur. 150-də aldığı qiyməti mənfi 150-də də alır. 60 dərəcədə nə alırdı? Kök 2-də 1 almırdı kosinus. Mənfi 60-da da 2-də 1 alırdı.
Demek ola bilər ki beta mənfi ilədir. Mənfi beta plus 2 büyük. Beta keçir alfa plus beta bərabər 2 büyük. Ya budur ya ikisi də ortadadır. İkincisində sinus x bərabər olsa, məsələn bu tək olur zətdir. Yox, bu ikisi də ödəndi də, bu da ödəndi. Yox, sinus da deyim. Ha, indi keçirəm sinusa. İkincisində də 17-də də sinusu verir. Bax bunu yadda saxlamaq lazımdır. Sinus alfa bərabərdir sinus beta'ya. Ya alfa bərabərdir beta'ya, üstünə də 2 pi k gəlir. Bilirsiniz də arqumentləri eyni olsa qiymətlər də eynidir. Elə də elə deyil. Bir də biz bilirik ki sinus funksiyası bayaq deyirdim ki kosinusun. Sinusun 30-da aldığı qiymət 180-dən 30 çıxanda nədir? 150. 150-də aldığı qiymətə bərabər olurdu da. Üst bucaqlarda eləyirdi. Onda demək bunu yaza bilərəm pi çıxırsın beta. Üstə gəlsən 2 pi k bu həmişə gəlməz. Burada beta'nı keçirsən bu izi olacaq. Alfa plus beta bərabərdir. Pi üstə gəl 2 pi k. Burada olacaq. Alfa çıx beta bərabər olacaq 2 pi k. Son 2 belə. Başa düşdür. Bunu yadda saxlayarsın. Bu düsturdur. Nəyin düsturudur? Baxın. 18. 2 vır. 2 vır sinus 4'ü yazdım 2 vır 2 kimi. X bölü 2 vır kosinus x bölü 2. Belə deyil. Bax bu bir dənə düsturu verir də bizə. Sinus 2 alfanın düsturu deyil. Bax 2 vır sinus 2 vır alfa. Alfanın yerində nə durur? X bölü 2. X bölü 2-ni 2-yə vuranda nə edəcək? X edəcək. Elə olmadı. İndi buradan sinus x nəyə bərabər olacaq? 2-də 1-ə. Bunu da necə edirdi? X bərabərdir. Mənfi 1 üstündə k. 2-də 1-i nə vaxt alırdı? Pi bölü 3. 6. Ay, 30 dərəcədə. Üstə gəl pi. Çatmadı. Bax, bu da onu kimidir. 4 dənə deyil. 4-ü yaz 2 vur 2. 2 dənə sinus 3x vur kosinus 3x. O da sinus 6x-in üstüdür deyil. Hə? Öpsüdü, onu da gətirəcəsəm, çəkdirəcəsəm. Bax, burada. 20-ci də. Burada 2 dənə kosinus 2x. O, kök altı 3 müsbəti keçirsəm, bizə mənfi kök altı 3 olur. Buradan çıxır ki, kosinus 2x nəyə bərabərdir? Mənfi kök altı 3 böl 2. Belə olmadı. Onda argument 2x. Yazılar 2x bərabərdir. Mənfi, mənfi kök altı 3 böl 2. Yazsam, plus minus arq kosinus mənfi kök altı 3 bölü 2 üstə gəl 2 pi k. Belə deyil. Düsturdur da, düsturu yazdı. İndi bax yenə də bu 2x bərabər qaldı. 2x bərabərdir plus minus arq kosinusda mənfi olanda arqumentində mənfini tuturduq. Kök altı 3 bölü 2-ni nə vaxt alırdı kosinus? 30 dərəcə. Yəni 30 dərəcədə pi bölü 6-dır. Mənfi olduğuna görə pi-dən çıxıram pi bölü 6. 5 pi bölü 6. 5 pi bölü 6 üstə gəl 2 pi. İndi bunu 2-yə bölürəm hər tərəfi. X bərabər olur nəyə? Plus minus 5 pi böl 12 plus pi k. 2-yə bölürsən. Bax, məsəl üçün, görün burada nə var. Bu deyil. Yazıram, bax. İki dənə sinus x bölü 2. Biri keçirdirəm, bu isə mənfi 1 oldu. Onda buradan çıxır ki, sinus x bölü 2 bərabər olacaq mənfi 2-də 1-ə. Burada x tapanda, yadınızda da sinusdan mənfi olanda deyirdim, mənfi 1 üstündə k plus 1 yazır. Mənfi var axı. Mənfi tutdum, 2-də 1 neçə dərəcədə alırdı? 30 dərəcədə. 30 dərəcə nə deməkdi? Pi bölü 6. Vır pi bölü 6. Üstə gəl pi k. Üstə. Bak burada kotangens kotangens mənfi x bölü 4 bərabərdir 1-ə. Kotangensdə mənfini çıxarda bilirsən də bayram. Elə də elə deyil. Mənfini çıxarda bilirdi də kotangensdə bayram. Çünki kotangens funksiyasının qrafiki yəni müsbət nə də həmin şeydir də. Və yaxud heç nə demirəm. Bax saxladım bunu. P
pi böl 4. 1'i nə vaxt alır kotangens? 45-də. 45 nə deməkdir? Pi böl 4 üstəgəl pi k. Belə olmadı. Bunu indi 4-ə vuraq. Mənfi x bərabər olacaq. 4-ə vuranda nə olacaq? Pi üstəgəlsin 4 pi k. Belə deyil, elə deyil. Mənfini indi x bərabər olacaq nəyə? Mənfi pi. Uşaqlar, bu pi k tam ədəd deyil. Minus olsa da pi plus götürürsən. Çünki fərqi nədir? Mənfi 2, müsbət 2. Tam ədədlərin mənfisi də tam ədəddir. Da. Pi k ilə indi ikinci variantla da yazdım. Bu evde 4 pi k'dır. Gördünüz yoxdur burada belə. Ona görə get götürürəm bunu. İndi bunun əslində var cavab. Bilirsiniz nə var? Bax, 4 pi k deyil. 4 pi k olan babudur. 2 pi də gəlsəm, 2 pi də periyoddur da fərq eləmir. 4 pi də gəlsəm. İndi bax başqa cür izləyəm. Bax. Mənfini çıxartdım bayır. Kotangens x böl 4 bərabərdir 1-ə. Onda kotangens x böl 4 bərabər olur mənfi 1-ə. X böl 4 bərabərdir plus bir şeydir. Arc kotangens mənfi 1 üstə gəlsin pi k. Belə deyil, düzdür. X böl 4. Kotangensinə qoşunsa dedim mənfi olanda pi-dən çıxmıram. 1-i nə vaxt alır bu? Pi böl 4-də. Pi böl 4. Pi-dən çıxanda pi böl 4 nə edir? 3 pi böl 4 eləmir. Yazıram. 3 pi böl 4 üstə gəlsin pi k. İndi bax. 4-də vuranda nə olacaq? 3 pi üstə gəlsin 4 pi k. Şu, gördü sənim işi. Bu da. 2 pi gəldim də üstünə elədi. Axı, hər nədirsə, period gəlsəm heç nə dəyişmir axı. Yəni, mənfi 2 pi də gəlsəm, 4 pi də gəlsəm, eyni şey alırsın. Yəni, bu da həldir. Burada düşdürürsə, həll edir, burada cavab da budur. Və bura baxın. Bunu götürüb keçirdirən bərabərliyin bu işinə. Yəni, siz bunları keçirdə bilirsiniz. Sinus 3x, kosinus 2x. Bak, bu bərabərliyin bu izində olan var, abi, bura. Bunu götürək, keçirdək bu izə. Çıxma olacaq. Sinus 2x vur kosinus 3x. Belə olmadı. Bərabər nəyə? Sıfıra. Bu nəyin düzdürülüşü alır? Sinus alfa, kosinus beta. Çıx kosinus alfa, sinus beta. Sinus alfa çıx betanı düşürür da. Onda sinus alfa çıx beta. Alfa nədir bizdə? 3x, beta da 2x. Çıxanda nə edəcək? Ay, so. Bərabərdir 0. O da deməkdir ki, sinus x bərabərdir 0. Sinus 0-ə bərabər olanda xüsusi hallar idi da. 0-ı nə vaxt alırdı? 0-da. 0-da. 0-dərəcədə. Pi-də. 2-pi-də. Pi-k yazdı. Pi-k alır. Şu. Bəli, pi-k alır. Buna baxın. 25-də. Bir dəfə kotangens x-i bərabərləyirsən 0-a. 2 dənə vurğun hasili 0-sə, heç olmasa biri 0 olur. Bir dəfə kotangens x-i bərabərləyirsən 0-a. Bir dəfə də 2 plus sinus x-i bərabərləyirsən 0-a. Bu 0-a bərabər ola bilər uşaqlar. Yox, çünki sinus x-i heç vaxt mənfi 2 olmuraq. Demək bu olmadı, getdi. Onda 0-a bərabər olan bu imiş də kotangens x. Onda x nəyə bərabər? Kotangens 0-ı nə vaxt alır? Pi bölü 2-də, 90-dan. Pi k. Yoxsa. Həll tapdım. İkinci də 26 da həmin qaydı ilə. 27-də. Bax bunun qrafikini çək. Qrafikin qaydaya da baxmısınız da, qaydanın izahında yazmış. Sinusun qrafiki budur. Və sinusun qrafiki budur. Bu sinusun qrafikidir. Uşaqlar, bu maksimum qiyməti 1-dir. 0,99 1-dən balacadır. Demək, bu xətardan keçər təxminən. Buralardan bir yerdən keçər. 0,99 1-dən aşağıda olacaq. Da. Və 0 buradır, 2 pi də buradır. 0 ilə 2 pi arasında bu qrafiki neçə dəfə kəsər həmin xət? 1 burada kəsər. 2 dəfə. Demək, 2 dənə gücü var. Həmin qaydından kosinusa baxırsın.
Bax, bir haq dediğim məsələ, bax, 29. 29'a baxın. Sinus 4x. Bir dəfə bunu bərabər edirsən 0'a, bəli. Bir dəfə də sinus 8x'i bərabər edirsən 0'a. Sinus nə vaxt 0 olur? Pi k'lardır. Yazsan 4x bərabərdir pi k'ya. X nəyə bərabər olur? Pi k böl 2. Pi k böl 4. Bir də 8x. Sinus 0'ı nə vaxt alır pi k'larda? X nəyə bərabər olacaq? Pi k böl 8. Bu pi k böl 4'dür, bu da pi k böl 8. Mən eləsini götürməliyəm ki, ümumi həll olsun. İkisinin de 10 içinde olsun. Pi k bölü 8. Pi k bölü 8 elə bir adımlar daha gödəydi də. Pi bölü 8'in adımları ara, pi bölü 4'ün adımları ara. Pi bölü 8 daha kiçik olduğuna göre 2 dəfə pi bölü 8 olunca bir dəfə pi bölü 4 olur. Yəni bu ikinci həllərin bu ikinci həll var. Həllər çoxluğu var. Bu həllər çoxluğu bunu da saxlayır deyilsin. Hə? Demə onda həllər çoxluğu olaraq bunu götürsün. Demə cavab yekündə bu olur. Pi'nin bölü 8'dir. O birisi de həmin qayda da özünüz baxarsınız. Burada. Neçinci sual idi? 31. Tangens x bölünsün 2 bərabərdir. Kök altında 12 bölü 2. Belə olmadı. Kök altında 12 ne demektir? 4 kök altında 3. 4 vur 3 deyir. 4'dan 2 çıxır. 2 kök altında 3. Bu kök altında 3 edir de. Razısınız bunu. Hə? Bu tangens x bölü 2 bərabər de kök altı 3'e. 2'ye böldüm de. 13 altı 2'ni böldüm bu 2'ye. Qaldı tangens x bölü 2. Kök altı 3'e bərabər deyildi. Yaxşı. İndi argument x bölü 2'dir. Bunu saxlayıram. Kök altı 3 tangens nesi dərəcədə alırdı? 60 dərəcədə. O da nə deməkdir? Pi böl 3. Pi böl 3 üstə gəlsin pi k. Aydındır. Onda buradan x'i nə tərə taparsınız? 2'ye vurarım. 2 pi böl 3 üstə gəlsin 2 pi k. Bak, gəldim bura. Sinusla kosinusun cəmi nə edir? 1 eləmir. Yazıram onu 1. 32'de. Yazdım 1 çıx. Kosinus 2x bərabərdir 0. Buradan çıxır ki, kosinus 2x bərabərdir. Biri, elə bil, bunu keçmişəm bizə. Bir eləmir elə. Hə? Elə bunu götürüb keçdim bizə, burada bir qalıb da. Kosinus 1'i nə vaxt alırdı? Xüsus hallar var idi. Kosinus 1 alırdı. Yox, 2 pi k. 2 pi k. Yox, 0'da, 2 pi də. Yazırsan 2 pi k. Hə, xüsus hallar var. Bəli. X də bərabər olur. 2 pi k'nı 2'ye böləndə pi k. Şu, axtardığım hər pi k. Kosinus x 0'ı ne vaxt alırdı? Pi bölü 2 plus 2, pi k. Pi bölü 2 plus pi k. Onu 3'e bölende pi bölü 2'nin 3'e bölende pi bölü 6 plus pi k bölü 3. Orada da pi bölü 6. Bir de vaxta mənfi k. K'nın yerine mənfi 1. Bak burada. Argumenti bu değil. Argumentin olduğu için yazıram. 35'den. Argumenti nerede bizde? 3'de 2x çıx 1 yox 2'de 1 beraber. Bak, bu 1 var ha buradaki 1 mənfi 1'dir. Keçirden de bize müsbət 1 eləmir. Bu ne zaman müsbət 1'e beraber olar? Kosinus ne vaxt 1 alır? Kosinus 1'i 2 pi k'da almır. Bərabərsən 2 pi k'ya. Olmadı böyle. İndi bak bunu həll edirsən. 2 böl 3x 2'de 1 keçirden de biz oldu müsbət 2'de 1. Üstə gəl 2 pi k. 3'e də vurub 2'ye bölürsün. 3 böl 4. Bildiniz də 3'də 2'ye bölürəm də. Filus. İndi bunu 2'ye bölüb 3'e vuran da 3 pi k. Elə bir 2'ye böldüm qardaş. Bax, bura bax. 3'ü vurdum 2'də 1'ə. 2'də 3 eləmədi. 2'ye də böləndə məxrəci 2'ye vursan da 4'də 3. Bunu da 2'ye bölüyüb, sürətə bölüb. Məxrəcə vururlar. Çatmadı. 35 o qaydı. İndi burada 3 bölü 4, 0, %75 deməkdir. Deyil, cavab C'dan. Bak, budur. Tangens 1'i nə vaxt alır? Pi bölü 4, plus pi k.
Bunu keçirirsən bu izə, pi böl 5-i keçirsən pi böl 4-ün yanına. Toplayanda 9 pi böl 20 eləmir, onu da böləcəksən 3-ə. 3 pi böl 20, deyil, 3 pi böl 20. Başa düşürüz, daha adı qaydıram da. Bak burada 2 pi period deyil, nəyin üstündə 2 pi gəlsəm elə öz eləmir. X üstə gəlir 2 pi, elə x-dəki qiymət, x plus 2 pi-dəki qiymət eyni şey deyil. Yazın sinus x bərabərdir, yazsam deyil, sinus x bərabərdir nəyə? Mənfi 1-ə. Mənfi 1-i sinus nə vaxt alırdı? Mənfi pi böl. 2 üstə gəl, 2 pi var. Deyil, söz cavabı var. Bu da onun kimi 2 pi-ni at geçir. Uşaqlar, sinus x buna bərabər olunur. Bu nə vaxt şey nə deməkdir? 2-də 1 demək deyil. Hə? Ayşəl, 2-də 1 demək deyil. Bak, burada neçəncidir bu? 39. Sinus x bərabərdir, 2-də 1-i elə bil, həll edirsən. X bərabər olacaq, mənfi 1 üstündə k, 2-də 1-i pi bölü 6-da alır, üstə gəlsin pi k. Bu da 12.